Məni bir az tapacaq idi amma. Xoşbəxt olasınız. Çox sağ ol. Yalçın balan üçün olsun. İnşallah. Təbrik edirəm. Çox sağ ol. Balan üçün. Allah qoysa. Allah xoşbəxt eləsin. Çox sağ ol. Çox sağ ol. Mika sənin üçün olsun inşallah. Türkan üçün olsun. Zəbiş üçün olsun. Çox sağ ol. Bütün subaylara qismət. İnşallah belə bir məclis Moskvada da olacaq. İnşallah tezliklə bəli. Yenə də qaydırıq təzən oğlan toyu Bakıdadır. İnşallah. Bu yandıq toy eləyirik. Bu da harada da istedim. Bu da harada da istedim.